Salam əziz izləyicilərim. Bugün mən çox ləzzətli Soçi paxlavasının reseptini sizlə paylaşacağam. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçək hazırlanmasına bunun üçün bizə lazımdır 200 qramlıq stəkanla 4 stəkan dolu ələnmiş un, 250 qram soyuducudan çıxardılmış yağdır, kərə yağı da ola bilər, margarin də fərq etməz. Rəndədən bu cür keçirirəm yağı, una dəydirib rəndədən keçirirəm. Bir az da belə əllə umac halına salıram. Çox da eləmirəm. Yağ o qədər əriməsin. Burada 200 qram xamadı. Yağlıq faizi fərq etməz. Bir çay qaşığı bura çay sodası əlavə edirəm. Belə qarışdırıram. Bura unun üzərinə əlavə edirəm. Üç yumurtanın sarısını, bir paçka vanil əlavə elədim. Yarım çay qaşığından da az duz əlavə elədim. Və bunları belə qarışdırıram, xəmiri yoğuracağım. Xəmiri belə toparlayıram. Çox da yoğurmaq lazım deyil xəmiri. Baxın, bu cür bir xəmir alınır. Xəmiri qoyacağım soyuducuya. Hardasa bir saat, yarım, 2 saat qalsın. Bu müddətdə içliyi hazırlayırıq. Burada 250 qram qoz ləpəsidir. Xırdalayıcıdan keçirəcəm. Baxın, çox xırda eləmirəm. Qozlar biraz iri olsun. Onda daha gözəl alınır içlik. 4 ədəd yumurtanın ağıdı. Mikserlə qarışdırıram. Və bura 1 stəkan yarım şəkər tozu. 200 qramlıq stəkanla 1 stəkan yarım şəkər tozunu hissə-hissə bura əlavə edirəm. Və mikserlə qarışdırmağı belə davam edirəm. Tam bərkiyənə qədər belə qarışdıracaq. Baxın, bu cür olmalıdır. Qoz ləpəsini bura əlavə edirəm. Və yarım stəkan bura yuyulub qurudulmuş kişmiş əlavə edirəm. Kişmişi bundan da biraz qızıl rəngə tünd olan kişmişdə istifadə eləmək olar. Tam qarası yox, bundan biraz tündünü istifadə eləmək olar. Əgər kişmiş xoşlamasaz, qoz ləpəsini biraz artıq edə bilərsiniz. Kişmiş bu qədər bəs olur, tək tük içində olanda yaxşı da kişmiş. Və belə qarışdırıram, içliyimiz demək olar, hazır olur. Belə bir qatılıqda içlik alınır. Xəmiri soyuducudan çıxartdım. Və xəmiri 3 bərabər hissəyə böləcəm.
biraz belə əllə düzəldirik, kündə formasına salırıq, yaymağa rahat olsun. Azca un səpirəm üzərinə. Çox un lazım deyil, yağlı xəmirdə rahat yayılır, bir azca un olsun, bəsidir. Qabımın ölçüsü 33'ün 21'ədir. Kağız əlavə eləmişəm. Kağızı çıxardıb xəmirin üzərinə qoyuruq, ölçüsünü rahat bilmək üçün. Əlavə biləndə belə kağız yanınızda qoysaq, yaydıqca o ölçü ilə bərabər ki, xəmiri ora yerləşdirəndə bu içlikdə xəmiri çox çəkmək olmur. Ona görə bərabər belə yayanda rahat olur yerləşdirmə. Və kənarlarını da belə düzəldirəm. Və içliyi gözə yarı iki hissəyə bölürük. Bir bura, bir də bundan sonraki xəmirin üzərinə yerləşdirəcəm. Bu içliyə zövqə görə bura hil əlavə edə bilərsiniz, darçın əlavə edə bilərsiniz. Mən heç nə eləmədim bura. Qozun və üzərinə ki bal çəkəcəm, onların özünün ətri bəs edir. Əgər siz zövqə görə ədviyyat əlavə edə bilərsiniz, ya hildi, ya darçın əlavə edə bilərsiniz içliyə. Hər tərəfinə belə bərabər çəkirəm. Və ikinci kündən də eyni qaydada belə yayıram. Və belə üzərinə belə yerləşdirdim. Kənarlarını biraz belə düzəldirəm. Qalan içliyi də bura belə əlavə edirəm. Və yenə də hər tərəfinə belə bərabər içliyi yayıram. Və üçüncü üst xəmirini də bir az belə unluyuram, yayıram. Belə yerləşdirirəm, kənarlarını belə düzəldəcəm içəriyə doğru ki, onsuz da o içlik çıxmağa meyillidir, o içərisində olan içlik. Kənarlarını biz içəriyə doğru qatdırırıq ki, çox da çıxmasın və üzərini belə xətt keçlə belə xətt çəkirik, tam kəsmirik, tam kəsəndə bunu içliyi üzərə çıxır, üzərinə çıxır. Düzdür, görünüşü o qədər yaxşı görünmür elə çıxanda, amma dadı maraqlı olur, xış-xışlı bir içlik olur. Məsəl üçün görürsünüz, kənarlarına biraz çıxıbdır, o bişən vaxtı kənara çıxacaq, amma görünüşdə belə xətt çəkib sonradan kəsən daha səliqəli olur. Bunu biraz iri dördküncdə kəsə bilərsiniz. Bu əslində demək olar piroqdur. Bu biraz iri və dördkünc kəsilir. İndi mən bunu biraz paxlava formasında belə kəsirəm. Və
və üzərinə qozunu indi qoymayacağam. Qozu üzərinə qoyub bişirməyə qoyanda bizim paxlava kimi deyil, çıxardıb yağlayırıq, qoz o qədər yanmır, bunda yanır deyə bişəndən sonra üzərinə qozu əlavə edəcəm. Burada bir yumurtanın sarısıdır, ağını hansı ki içliyə əlavə eləmişdim və üzərinə bir xörək qaşığı süd əlavə elədim, qarışdırdım və fırça vasitəsini hər tərəfə belə çəkirəm. Və qoyacağım sobaya 180-190 dərəcə arasında haradasa bir 35-40 dəqiqə ərzində bişir. Burada 4 xörək qaşığı baldır, 50 qram yağdır, su buxarında onu əridirəm və pirokumuz bişib çıxan kimi sobadan qaynar halda üzərinə balına yağı belə çəkirəm. Bu üzərini həm üzərində bir şirin olur, balın tamı dadı olur, yağın da parlaqlığı çox qəşəng alınır üzərinə balına yağı çəkəndə. Və bal üzərinə hopur, üzəri yapışqanlı qalmır. Qovrulmuş qozdur, mən yenə bəyax dedim ki, bəs qoyub bişirmirəm, yanır qoz üzərində, bu qovrulmuş qozdur. Pirokumuzu üzərinə bal çəkəndən sonra qozları belə yerləşdirirəm. Və bunu bal şey qozun üzərindən də biraz bal çəkəcəm. Pirokumuzu qoyacağam soyumağa. Pirokumuz tam soyuyubdu. Çox ətirli, çox gözəl bir pirok alınıbdı. Görürsünüz, kənarlarından içliyi çıxıbdır. Əgər tam kəsmiş olsaydı, hər kəsilən yerlər bax o cür üzərinə çıxa bilir. Ona görə belə xətt çəkib sonradan kəsəndə daha qəşəng səliqəli alınır. Pirokumuz tam hazırdır. Paxlava formasında Soçi pirokumuz tam hazırdır çay süfrəsinə. Çox dadlı alınır, içərisində qozdur, kişmişdir, çox maraqlı bir dadı var. Siz də hazırlayın, nuş olsun videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.